Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Sülh məramlılar Qarabağa 14 xarici ölkənin vətəndaşının keçidini təmin edib. 10 noyabr razılaşmasından sonra Qarabağa Ermənistan və Rusiya vətəndaşlarının girişinə müəyyən qədər şərait yaradılması razılığı olub, lakin bu daha çox humanitar məqsədli səfərlərə aiddir. Digər ölkə vətəndaşları mütləq şəkildə Bakıdan icazə almalıdır. İlk gündən sülh məramlılar buna əməl etmədilər. Zaman-zaman təkcə Rusiya və Ermənistandan yox, digər ölkələrdən də müxtəlif adlar altında Azərbaycan ərazisinə qanunsuz səfərlərə şərait yaradıldı. İctimaiyyətin bildiyi ölkələr arasında Fransa xüsusilə seçilir. Bu ölkənin sonuncu prezident seçkilərində Xankəndi təbliğat kampaniyası aparan namizədləri də var idi. Lakin indi 14 ölkədən gələnlərin olduğu və bunların xüsusi xidmət orqanlarının əməkdaşları yaxud digər müvafiq təyinatlı şəxslər olması haqqında məlumatlar var. Bu, həm də Qarabağ üzərində oyun quranların sayının az olmadığına işarədir. İstisna deyil ki, 14 ölkənin arasında İranın da adı var. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə, kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.